Şəfəyəli kənd sakinləri arasında ruh yüksəkliyi yaşanır. Onlar milli ordumuzun düşmənə layiqincə cavabında ruhlanıblar və əskərlərinizə mənəvi dəstəyə həmişə hazır olduqlarını bildiriblər. Lecitsiniviyasını əməkdaşlığı ilə gecə tətəris istiqamətində yaşananları lentə alıb Gördüyünüz bu kadrlara əməkdaşlarımız Tərtərin Həsənqaya yüksəkliyinə lenti alıblar. Bu hücum gecə boyu davam edib. Həmin ərazidə xüsusi fəallıq göstərən düşmən ordusunun mövqeləri milli ordumuz tərəfindən cavab atəşinə susduruldu. TNK canlıqla düşmən tərəfi yer yer dəsmeyə baxmayaraq Azərbaycan ordusu onun mətlinə öltəsindən gəldi. Bizim ordumuz çox güclüdür. Susura da bilir, susduracaqsa Allah ələsində qalib gələcək. Albay monitorun da məktəb Həsənqəyə yüksəkliyinin bir neçə yüz metrliliyində yerləşən Şıxal kəndinin sakinləri bu gecəni çöldə keçiriblər. Ərkəbimiz qorxulmur, daha da bizi demə ola biləcək qızandır. Mühafizə biz tam şəkildə hiss edirik ki, müharibəni torpağımızı azad edirik. İşdir sizə baxım o 3-cü əl tərəfdən, qırmızı kətf tərəfdən gəlir. Və ikinci növbədə bu tərəfdən bu istəməsinə gəlir və bu hmm, Həsənqəyaz tərəfdən gəlirdi. Dava kimi hər vaxt gəlir, ata-kataq canımızı yırp, bozumuzu elə, bir avtomobil alıb bizə gedək döyüşə, özümüzü vətənə qurban verək. Ya qalaq, ya alaq. <laughs> Cəphə xəttində çox böyük gərginlik yaşandı. Açılışımız alandığı gündən 14 ildə ilk dəfədir ki, Cəphə xəttində bu dərəcədə böyük, geniş hərbi, geniş miqyaslı hərbi təlimlər keçirildi. İndi hal-hazırda düşmən mövqeləri ilə bir neçə yüz metrliyindəki Azərbaycan tərəfində hərbi texnikaların hərəkətlərini müşahidə etmə imkanı bilirik. Artıq səhər açılır. Kənd sakinləri bu səhəri Azərbaycan ordusunun kiçicik də olsa qələbəsi hesab edirlər. Yeniləyirəm Ablasan oğlu Fəruq qafarov lider tədbir tərkibində